Mayın 11-də Gəncə şəhəri Nizami rayon məhkəməsində hakim Emin Axundovun sədrliyi ilə orduda xidmətdən yayınmada ittiham olunan gənc fəal Bəxtiyar Hacıyev barəsində hökm çıxarılmalı idi. Amma hakim hökmün çıxarılmağını qeyri-müəyyən vaxtda təxirə salıb. Bu barədə Obektiv TV-yə gənc fəalın qardaşı Vüqar Hacıyev məlumat vermiş. Xatırladılar ki, Hacıyev barəsində cinayət işinin sonlarında açılib. Elə həmin vaxt ondan yaşadığı yeri tərk etməmək haqqında iltizamnamə alınıb. Fevralın əvvəllərində isə bu qət imkan tədbiri polisin nəzarətində olmaqla əvəz olunub. Martın 4-də Hacıyev 1 ay müddətinə həbs edilib. Hüquq mühafizə təşkilatları hesab edirlər ki, 2010-cu il parlament seçkilərində dəftərxan namizəd olmuş gənc Fəal Facebook-da gənclərin 11 mart Böyük Xalq Günü etiraz aksiyasını təyin edən qrupun üzvü olduğuna görə həbs olunub.